nə iş var, nə pul var, nə perspektiv, nə də elektrik və su yoxdur. Azərbaycanlılar özləri üçün bir yol qoydular. Hər gün yüzlərlə maşın Xankəndidən keçir. Tikir, qurur, yaradır, inkişaf edir. Real məskunlaşmağa hazırlaşır. Unikalor xəbər verir ki, sosial şəbəkələrin erməni segmentində Xankəndidə son vəziyyət müzakirə predmet olub. Xankəndidəki xoşagəlməz hallar barədə yazılan şərhlərdə deyilir. Bizim qızlarımız necə evlənəcəklərini bilmirlər. Qızlarımızı rus söhmərəmlıları körlayırlar. Onlardan nə qədər qız hamilə qalıb. Söhmərəmlıların pulu var. Pulluların qarşısında ermənilər acizdirlər deyə yazılan şərhlərdə bildirilir. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.